ifaçının ailəsi dağılır. Şəhəri bürüyən bu şok xəbər hər kəsin dilinə düşdü. Saytlar yazdı, hər kəs danışdı. Hətta Eltonun həyat yoldaşının ayrılığa görə xəstəxanaya düşdüyü deyildi. Amma bu da son deyil. Eltonun xanımına baş çəkmədiyi belə deyildi. Ayrılığa səbəb isə xəyanət oldu. Yoxsa Tanrı belə yazdı, baxsız bir fərmanını hicran bizə köksünü açdı. Xəbərlərə Elton özü ilk dəfə ATV maqazində aydınlıq gətirdi. Biz boşanırıq. Mən yoldaşım düşüb xəstəxanaya. O, həyat yoldaşı Toma xanımın həqiqətən xəstəxanaya düşdüyünü etiraf elədi. Mən xanım olub xəstəxanada 3 gün, 4 gün ərzində bunu dana bilmərəm. Evdədir. Hətta problemlər yaşadıqlarını da gizlətmədi. Biz sənət adamıyıq. Bizim həyatımızda çox şey ola bilər, söz söhbət də ola bilər. Bunu hamımızın evin içində həll edəyəm. Amma ayrıldığını qəti inkar elədi. Bu il artıq 7 ilimiz tamam olur ki, biz yəni ailəli, övladlarımız var. Nə olur olsun, biz öz söhbətimizi öz ailəmizdə həll edən insanıq. Yəni belə bir şey ola bilməz. Olsa da, əgər olsa, mən onu açıqlayaram. Burada nə var ki? O, ailə həyatında zaman-zaman problemlər yaşandığını dilə gətirdi. Boşanmayacağını dönə-dönə vurguladı. Elton da oradan boşanır yoxsa yox? Yox, belə bir şey yoxdur. Elə bir şey yoxdur. Mən Elton boşanmır, Elton ailəsinin yanındadır. Yəni bu heç mənim ağlımdan belə keçməyib, Allah eləməsin. Allah heç bir ailəyə, belə deyək də, ayrılıq, kədər, üzüntü nəsib eləməsin. Heç vaxt deməyən Elton söhbət ailədən düşəndə heç vaxt deməyi bacardı. Yox, əlbəttə ki, mən heç vaxt demirəm heç vaxt, amma elə şeylər var ki, ona heç vaxt deyirəm. Bunlardan biri ailədir. Ki, heç vaxt. Amma bu arada elə bir açıqlama verdi, bizi yaman çaşdırdı. Hamı kimi bizim də həyatımızda ola bilər. Yəni ki, bu nə qədər insanların həyatı dağılır, ailəsi dağılır. Təbii ki, səbəblər olur da. Ailənin də dağılmaq üçün səbəb olmalıdır. Yəni biz durub durduğumuz yerdə heç vaxt belə bir hərəkət eləmərik. Nə baxsa Allah qorusun ki, heç bir şey olmasın. Ola da bilər, həyatdır. O, ailəni və uşaqlarını tərk etmir, boşanmır. Həyatında nə baş versə belə, rəsmən ayrılmaram deyir. Mən ailəm məsuliyyətini dərk edən insanam. Mənim iki qız övladım var. Yəni, mən onların yanında olmalıyam.